Mən böyük sahibkarım, burada yok. Zıraqlarında 3 kese sağıb sahamlar, əkirəm, əkirəm. Ben 2 il müddətində Sumqayıt dərinə abadlaşmışam, 145 milyon manat pul koymuşam, təbir deyilir. Heç bütün zamanı da bunu bilir. Mən böyük xeyriyyətçiyəm Sumqayıtda. Nə qədər qaçınlar, köçkünlər, ondan sonra əlillər var. Hamısına məni bir Sumqayıtda xeyriyyətçi zaman kimi tanıyırlar. İnci 140 milyon aldı. Sənə görə o çox al. İkinci o xeyriyyətçinə görə sağ ol. Üçüncü də mən dediyim gözlərdən nəsib çıxar. Bunun nəsib çıxarmamaq olar? Elə yaradır. Onu bir deyir. Bakın mən bir də deyim. Hızır aramızda 3 destan sahədə 5 pul yığıramsa onun hızı və yeni yaşma və Sumqayıtda alüminium sanatoriyasında yerleşen kaçınlara 35 ton buğda vermişim. Bir, bak bir. Özüm yüzlerle insanlar işlediren bu tarafı yüzden çok karamalım var. Minden çok boynum var. Yani bunların hamısı ben zeymetim. Ve sizin o bizim işlerin üzerimizde olan nezaretin hakkında yerleşmişim. Ben bundan sonra siz değerli zıvayma yürüyeceğim. Nimbar. Bu emkeki aldı. 100 başta qara mal aldı. Sən kim adamın gerek ki 10 min başı oldu.